Bu kişinin uşaqlıqdan psixoloji problemləri var idi. O paxıllıqdan dünyaya gələn öz bacısını öldürüb. Günel müəllimi öz şagirdlərinə olan böyük sevgisinə görə bütün cəsarətini toplayıb onların yanına tələsir. Filmin bəzi məqamlarından tutmaq olur ki, Seyran müəllimin fərruh kişi olduğunu Günel ilə ilk qarşılaşmadan başa düşür. Məhz buna görə o film boyu bu qədər əsəbi, həyəcanlı və həssas idi. Və məhz buna görə o artıq həmin yerə hazırlıqlı gedir. Bu gördüyünüz insanlar isə ölən şagirdlərin ailə üzvləridir. 24 ildən sonra ölən şagirdlərin qisası alınır və film bitir. Ümumilikdə film haqqında çox şey demək olur. İlk növbədə mən ssenari haqqında danışmaq istəyirəm. Ssenari cəhətdən film heç də geridə qalmır. Ssenaridə yeganə anlamadığım məqam cinayətkarın motivi idi. Yəni bu qatil uşaq olanda öz bacısını valideynləri bu körpəyə daha çox qayğı göstərdiyi üçün öldürür. Yəni burada motiv paxıllıq idi. Amma illər sonra bu qatil müəllim olanda öz şagirdlərini nədən öldürür? Bu bilinmir.